bu gecə də həqiqətdə vəfa gecəsidir. İmam-ı Cəfər Sadıq əleyhissalam, Hazreti Qamar-ı Munir-i Bəni Haşim, Hazreti Əbəl Fəzlə salam verəndə salam verərdi. Əs-salamu aleykə ya Əyyuhəl Əbdüs-Salih. Salam olsun sənə Allahın o salih bəndəsi Əbdüs-Salih və yaxud haqqında buyurub mütəəllim, qeyr müəllim. Yəni İmam-ı Cəfər Sadıq əleyhissalam buyurur ki, o öyrənmişdi amma müəllimsiz. Hətta Əbdüs-Salih Əyyuhəl Vafi, ey öz imamına vəfadar, salam olsun sənə. Həzrəti Əbəl-Fəzli İmam Cəfər Sadıq əleyhissalam Əbdüs-Salih vəfadar deyərək salamlayır. Həqiqətdə bu gecə o vəfadarların gecəsidir, vəfa gecəsidir həqiqətdə. Baxın, mən istəyirəm bir olmuş hadisəni deyən, ta vaxtımız da keçir, çalışaq bu gecə zikr-i müsibətə, nohab-ı mərsiyyəyə çox üstünlük verək əzizlərimiz də. Hava ilə əlaqədər çöldə durublar, mən də narahatam. Amma bunu bilək, həqiqətdə bir neçə şəxsə ki, tarixdə Babül Həvaic deyilir, onlardan elə birincisi Qəmər-i Mir-i Bəni Haşim Həzrəti Əbəl-Fəzl Əbbas əleyhissalamdır. Mən sizə bir olmuş hadisəni danışacağım bu gecə. Bunu danışan özü sağdır, özündən eşitmişəm. Allah bütün məddahlarımızı qorusun, əzizlərini sizlər də xüsusilə qardaşımız gözəl tanıyar, Kərbəla Sadıq qardaşım gözəl tanıyar. Bu Qərbi Azərbaycan və Azərbaycanın iftiharı bu Zəncan vilayətindən olan Qulam Rıza Zəncani. Allah ömrünə bərəkət versin, Allah səsinə qürbət versin. Elə Əhl-i Beyt dünyasının iftiharıdır. Onun özünə məxsus bir dəsti xətti və üslubu var məddahlardan fərqli olan. O həmişə sənədi olan, tarixi olan uzun bir hadisələr, hekayələr oxuyar və ruhani təhsili olan yeganə məddahdır. Yəni, həm mədrəsə təhsili var və səsinə görə də İmam Hüseyin əleyhissalamın qapısında nökərçilik edir. Deyil mənə, mən özündən eşitmişəm Qulam Rıza Zəncaninin özündən. O da Qəsri adlı bir rövzəxan var, ondan danışır. Deyil, Qəsri mənə söylədi, bu Məhərrəmin gecələridir. Bir gecə idi, ta bizdən fərqli olaraq o tərəfdə heyət heyətdir. Misal, heyəti Əli Əkbər, heyəti Əli Əsxər, heyəti Əbbas, Ələmdar. Bu cür heyətlər var, gələrlər, oxuyarlar bu heyət orada, o orada gəzərlər bu cür. Deyir, gecəm istirdim elə evdən çıxan, məni qəsri danışır Zəncaniyə, Qulam Rıza Zəncanidən də özüm eşitmişəm. Qapıdan çıxanda gördüm bir maşın dayanın qapımızın ağzında. Dedi, ağa, əyləşinəm. Dur, qaldım belə, dedim sən ki, dedi, elə bu gecə qərara gəldim, səni gəzdirəm. Deyir, düşündüm ki, indi balaca bir yerdir, tanıyıb, mən daha özə xanam, mən istəyir gəzdirəm. Düşəndə mən çıxartdım o yolun ki, kirayəsini bilirdim, pulunu nə qədər verirlər, çıxartdım, verəm, götürmədi. Dedi, ağa, mənim pula ehtiyacım yoxdur. Mən özüm mühəndisəm, işim var, mən özüm. Gəlirim var. Qəsri deyil, mən soruşdum, bəs axı məni niyə gəzdirirsən? Dedi, mən səni bir eşqi Həzrəti Əbəl-Fəzlə dolandırıram. Mən bu gecələri öz maşınla bütün heyətlərdə olanlar, yolda olanları gəzdirərəm, pul da almaram. Bir eşqi Həzrəti Əbəl-Fəzlə dolandıraram. Bir baxdım, gördüm bir abuhalı ilə, axı bəzən Həzrəti Əli Aleyhisselam buyurur ki, Əli insan maxdumun təhtə lisani, insan dilinin altında gizlən, biri ağzını açandı, sən bilirsən, bu nə abuhaladadır, mənəvi abuhaladadır, yoxsa yox.
Deyim, mən ağamdan aldığımı almışam. Ona görə, be eşki Həzrəti Əbəlfəzl, səni dolandırıram. Deyir, söylədim ki, olar o aldığı mənə də danışasan. Bir gözü dola dola, dedi, mən özüm nəsrani idim. Özüm nəsrani idim. Bir neçə ildir ki, İslam'a gəlmişəm, müsəlmanlığı qəbul etmişəm. Amma İslam'a gəlməyimdə səbəb, Qəmər-i Muniri Bəni Haşim Babul Həvaiz Həzrəti Əbəlfəzlidir. Dedim, axı hadisə nəcər olur? Dedi, mən özüm mühəndisəm, tulum, imkanım. Ailə qurdum, izdivac elədim. Amma uzun illər mənim övladım olmadı. Allah bu gecənin ehtiramına, Babul Həvaiz Həzrəti Əbəlfəzlin hörmətinə, Allah bütün övladı olmayan, burada olan əzizlərimiz var, yaxınlaşıb ağlaya-ağlaya ki, gözümü bu gecələrə tikmişəm. Bəzən görərsən, maddi imkanatı da çatmaz, amma hədisdə var, əd-dua silahdır mümin. Dua müminin silahıdır, inşallah biz bu qapılar bir qapıdır ki, əlboş qayıtmarıq inşallah bu qapıdan. Dedi, mən uzun illər övlad sahibi olmadım. Ta qəlbdə hansı doktor ünvan həkim dedilər, mən getdim. Allah heç kəsə dərd, qəm, möhnət, qüssə verməsin. Görürsən, bu həkimlər müalicə edir, cavab almayanda deyəndə orada bir həkim var, özünü toparlayır, gedir onun sorağına. O nəticə verməyəndə, başqasından bir həkim eşidəndə gedir onun sorağına. Allah bu imtihandan heç kəsi çəkdirməsin, o çəkən bilər. Allah bütün övladı olmayanları inşallah sevindirsin. Bu məclislərin bərəkətindən ilə Allah verər. Dedi, mən harda həkim eşitdim, getdim. Amma bir nəticə almadım. İllər sonra Allah mənə bir qız uşağı verdi. Amma ayaqları fələc idi, şil idi, şikəst idi. Uşaq vaxtı qucağımızda gəzdirərdi. Bir neçə ildə bu dünyaya 5-6 yaşlıcan həkimlər gəzdirdik. Dedilər, daha onun ayağına əlac olmaz. Ta Allah nə qədər ömür versə yatarda qalır. Deyir, az balaca olanda qucağımızda aparardı. Adətən hərəkət eləməyəndə yatarda olanda biraz çəkisi daha da çox artar. Deyir, artıq 5-6 yaşında mən də biraz sozalmışam, xanım da artıq qucağımıza da götürə bilmir. Gözümüzün arı-qarası bir qızımız var. Allah heç ata-anaya bu dağı çəkdirməsin. Oğul ola, qız ola fərq eləməz. Amma qız uşağında daha çox çətin olar da. Bunu hamımız ana da qəbul edər qızsa. Görərsən, əgər birinin yataq xəstəsi olsa uşağı, ana da gizlində ağlayar, ata da gizlində ağlayar. Bir-birinin gizliyi elə o fələc olan şikəst qızını, oğlunu görəndə ağlayar. Mühərrəmli ayıydı, ta bu gecənin söhbəti daha. Tasua günü, Aşuranın axşamı. Deyir, Rozaxan qəsriyə danışır. Deyir, xanım bir gecə ağlaya-ağlaya nəsranidirlər, xristiyandırlar. Deyir, ağlaya-ağlaya gəldi mənim ayaqlarıma düşdü. Dedi ki, mən bilmirəm bu şiələrin Əbəlfəzlinin adında nə var. Amma haqqında çox eşitmişəm. Haqqında çox eşitmişəm. Çox insanlara o qapıdan şifa verilib. Allah onun hörmətinə şifa verib. İnşallah aramızda mərizəsi olanlar var. Məriz övladı olanlar var, bir xüsusda ad aparmırıq, iltiması dua eləyiblər. İnşallah bu gecə əminəm, ağamız Babul Həvaiz Həzrəti Əbəlfəz hörmətinə elə onların bu məclisdən biz də şifasını alarıq inşallah. Deyir, xanım düşdü ayağıma, dedi ki, bilmirəm bu şiələrin Əbəlfəzlinin adında nə var, amma çox eşitmişəm, şifa veriblər, bir gedək onların məclislərində, Həzrəti Əbəlfəzlin məclisində iştirak eləyək. Biz müsəlman olmasaq da
deyək biz də gəlmişik, bu qapını kərəm qapısı bilib biz də gəlmişik. Deyir, mən xanıma dedim, xanım, axı sən nə danışırsan? Biz nəsraniyik, bunlar müsəlmandır, bizi güldürməcənə, axı bizə nə deyərlər? Deyir, mən xanım elə ağlaya-ağlaya yalvardı, mən də qərara gəldim, gələk. Deyir, qapıdan çıxanda, təb heyət yaxındaydı deyə, qızımızı qoydu bu yatarda. Qapıdan çıxanda həmişə ki, ya mən çıxanda xanım qalardı, xanım çıxanda mən, tə evdə heç kim yox, gərək birimiz yanında qalar. Amma qərar bu oldu ki, müsəlmanların məclisinə xanımı özüm aparam. O rövzəxana deyən bizdən bir ad aparsın, dua eləsin, amin desinlər. Qapıdan çıxanda ta artıq 5-6 yaşındadır qız, danışır, amma ayağı tutmur geriyə. Dedim, qızım, sən səbirli ol, biz də gəldik. Qapıdan çıxanda deyir, bir söz dedi, qəlbimi yandırdı. Dedi, ata, mən şiləm deyə, şikəsləm deyə məni aparmırsınız. Utanırsınız məni qucağınızda aparmağa ki, balaları, qızları şikəsli, fələsli deyə. Ata, mən şikəsləm deyə məni. Deyir, gəldim, basdım, dedim, qızım, qurban olaram, ata, o qəlbini niyə dağlayırsan? Deyir, özümü saxlaya bilmədim, ta bunun, bu sözü mənim qəlbimi yandırdı, ağlaya-ağlaya gəldi, xanımım gəldi o heyətə, orada olanların bir çadır şəbin, birinin baş yaylığını aldı, o uşaq sürünə-sürünə necə, Allah heç bir ata-ananı övladla sınan görərsən, düşmən qapısını edən belə ata-ana övladı üçün gedən. O uşaq sürünən təki, deyir, xanımın sürünə-sürünə gəldi, o Röza xanın əyəqindən yapışdı. Ağlaya-ağlaya dedi, o Əbəl Fəzlüzə deyəsən, bir nəfər nəsrani gəlib sənin qapıma dəxil düşüb. Bir nəfər nəsrani gəlib sənin qapıma dəxil düşüb. Əgər mənim o məricə qızıma şifa verəsən, mən söz verirəm, mən də müsəlman olam, İslama gəlləm. Mən də İslamı qəbul edir, ağladı, orada da dua elədilər, amin. Deyir, gördüm, ta xanım halsız olur, yapışdım qolundan, dedim, xanım daha dur, bizim uşağımız, qızımız şifasını tapmaz, daha gedək. Deyir, qol boyun oldu, xanım çox ağlayıb halsız idi, gətirdim qapıya yaxınlaşanda, qapını açanda əcib bir səhnə gördüm. Bir səhnə gördüm, gördüm o şikəst olan, fələc olan qızım ayaq üstədi. Qaldıq belə ki, Allah bu nə hal? Dedim, qızım, dedi, ata, niyə gəldir? Mənim bir əzizə qonağım var idi. Soruşdum, kimdir? Deyir, 3 yaşlı bir qız uşağı idi. Dedim, kimsən? Dedi, dolmuş ürəyimə zəmanənin adısı, adım Rüqəyyədir, Şəhzadə Əkbərin badısı. Deyir, mənə söylədi o 3 yaşlı bala, dedi, məni bura Əmum Əbəl Fəzli yollayıb. Söylədi, anon gəlmişdi, söz verdi ki, qızıma şifa versə, mən də müsəlman olam. Mən gəldim Əmum Əbbasın izni ilə şifa verəm. Deyir, bu sözü görüb eşidəndə o nəsranilər ucadan səsləndi. Əşhədu ən la ilahə illəllah və əşhədu ənə Muhammədən Rəsulullah. Əmqa yaram, qolları qələm, yatma gözün at, ət can diyarəm. Səqqayərəm, qollar qələm, yatma gözün aç, əçəndi hərəm. Aç gözlərin bir yol amandı, qəlbim başı oddur diyandı. Sen